Burada Davos'ta inkişaf eden iqtisadiyyatlar arasındakı yarışma aydın şəkildə görünür. Nəinki inkişaf etmiş dünyanın, o cümlədən Rusiyanın, Malayziyanın və Azərbaycanın reklamlarını burada hər yerdə görmək olar. Ölkə potensialının inkişaf etdirilməsi Azərbaycana çox saylı sərmayələrin cəlb edilməsinə yol açdı. 2012-ci ildə ölkə iqtisadiyyatına yatırılan əsas sərmayələrin həcmi 18% artmışdır. Bu həcmdə daxili sərmayələrin payı təxminən 80% olmuşdur. Bugün biraz əvvəl mənim Prezident Əliyevlə söhbətim oldu. Prezidentə verdiyim ilk sual belə oldu. Nəyə görə onun ölkəsi avtobus və binalarda bu qədər reklam yerləşdirib? Nəyə görə onun ölkəsi burada bu qədər reklam edilir? Düzdür, ölkə inkişaf edir, inkişaf çox sürətlə gedir və şübhəsiz ki, biz ölkəmizi beynəlxalq biznes cəmiyyəti və xüsusilə də Azərbaycanla hələ də əməkdaşlıq etməyən işgüzar dairələrə daha geniş şəkildə təqdim etmək istəyirik. Biz qapılarımızı geniş şəkildə açmışıq və dostlarımızı, tərəfdaşlarımızı Azərbaycanda işləməyə, sərmayə qoymağa dəvət etmək istəyirik. Beləliklə, bu məqsəd üçün Ümumdünya İqtisadi Forumunu ən münasib yer hesab edirsiniz. Siz deyirsiniz ki, bura neçə ildir ki, gəlirsiniz. Məqsəd nədən ibarətdir? Əlbəttə, Ümumdünya İqtisadi Forumu bu baxımdan ən əlverişli məkandır. Yəni, burada beynəlxalq biznes və siyasi dairələrin elitası toplaşır. Beləliklə, aparıcı beynəlxalq şirkətlərin rəhbərləri və nümayəndələri bura gəlirlər. Ona görə də, bura ölkənin təqdimatını keçirmək üçün ən yaxşı məkandır. Bugün xəbərlərdə daha çox BP-nin adı çəkilir. Bu şirkətin Rosneftlə olan əlaqələri, BP-nin Azərbaycanla olan münasibətləri səbəbindən Rusiya hökumətinin Rosneft və BP vasitəsilə ölkənizə müdaxilə etmək cəhdləri ilə bağlı narahatlıq qeyd olunur. Bu məsələ sizi narahat edirmi? Rusiya ölkənizə müdaxilə etmək üçün BP-dən istifadə edə bilərmi? Hər şeydən öncə deyim ki, bu bizi narahat etmir. Birincisi, BP 1994-cü ildən bəri demək olar ki, Azərbaycanın müstəqillik qazandığı ilk illərdən ölkəmizdə fəaliyyət göstərir. Bu, təxminən 20 illik tarixə malik olan dostluq, əməkdaşlıq və tərəfdaşlıq münasibətləridir. Əlaqələrimiz bundan sonra da hələ ən azı 20 ildə davam edəcək. Çünki bizim hazırda BP şirkəti ilə birgə həyata keçirdiyimiz layihələr gələcəyə yönəlib. Bu baxımdan BP-nin digər tərəfdaşları ilə əməkdaşlığı məni narahat etmir. Cənab Prezident, burada Davosda sizin üçün ən əhəmiyyətli məsələ nədir? Əlbəttə, bilirik ki, ləng qlobal artım məsələləri gündəmdədir. Bu məsələlər inkişaf edən bazarlara və ölkələrə necə təsir göstərir? Bu, sizi sözün əsl mənasında narahat edirmi? Bugün bizim iqtisadiyyatımız çox sabitdir. Biz iqtisadi böhran illərində belə inkişafımızı davam etdirə bilmişik. Azərbaycan iqtisadiyyatı dünyada ən sürətlə inkişaf edən iqtisadiyyatlardan biridir. Biz 10 ildən də az müddətdə ümumdaxil məhsulu 3 dəfə, yəni 300%-dən çox artıra bilmişik. Hazırda iqtisadiyyatımız daha da şaxələndirilir. Bu təkcə enerji sahəsinə aid deyil. Hazırda bizim əsas məqsədimiz Azərbaycanın qeyri-enerji sektoruna, xüsusilə yüksək texnologiyalar, informasiya texnologiyaları və xidmət sahələrinə investisiyaları cəlb etməkdir. Və nəhayət, studiyamda böyük bir sxem var. İcazənizlə, mən sizə bir sxem göstərim. Baxın, bu sxem belədir. İki ox, biri sağa, digəri isə sola baxır. Bu tərəfdən ABŞ, digər tərəfdən isə Avropa İttifaqıdır. Deyirsiniz ki, mən oxun daha çox riskli istiqamətini göstərim. Bəli, o istiqamətə ki, orada risk daha çoxdur. Daha riskli tərəfdən söhbət gedirsə, onda oxun istiqaməti belə olmalıdır. Fikrimcə, ABŞ-ın iqtisadiyyatı Avropa İttifaqı iqtisadiyyatından daha sabitdir. Avropa İttifaqında problemlər qalmaqdadır. Orada hələ də ölkələr var ki, onların böyük Avropa dövlətlərinin yardımına, müəyyən maliyyə dəstəyinə ehtiyacı var. Bu asan məsələ deyil. Bu, hətta yardım alan ölkələrdə belə müəyyən qıcıqlanma yaradır. Buna görə də bütün bunlardan çıxış edərək demək istərdim ki, ABŞ iqtisadi və siyasi nöqteyi nəzərinə daha sabit görünür.